Etibar Budaklı Elçiyev 1972 yılında aprel ayının 5'inde Ablak rayonunun Kösolar kəndində Gürcüstan'dan alan olmuşam. Kafkaz Dünya Rekordlar Federasiyasının prezidenti və 16 qat dünya rekordçuyam. Eyni zamanda Tbilisi şəhərində Bioenerji Mərkəzində çalışıram. Mən ilk dəfə birinci dünyada tanınmağım belə oldu ki, 2011 ilin dekabr ayının 15-də Tbilisi şəhərində magnet bazarımı göstərdim. Bir gündə 2 rekord vura bildim və dünyada magnet insan kimi tanındım. Bundan sonra ilin sonuna dək bir rekord yenə göstərdim Marneol şəhərində və 2011 ilin ilin rekordçusu adını qazandım və 4 medal qazana bildim 2011 ildə. Birinci rekordum nə idi? Birinci rekordumda 50 qaşıq sinəmə saxlaya bildim və avtomobil kapotu üzərində bir nəfər saxlaya bildim. Harası 120 kilogram çəki saxlaya bildim. Bundan sonra dünyada tanındım. Və məni dəvət elədilər, deməli, İtaliyanın Roma şəhərinə. 2012 ildə artıq Roma şəhərinə gedə bildik. Orada 5-ci, deməli, 4-cü rekordumu mən artıq təyin elədim. Və keçmişdə hansı rekordlarım vardı, bunların hamısını təsdiqləndi. Və birinci Azərbaycanlı olaraq Guinness Rekordlar kitabına deməli, yer ala bildim. Xoşbəxtlik oldu ki, 60 il keçməyinə baxmayalaq, yəni bu il 2015-ci ildə Guinness Rekordlar kitabının 60 illiyi keçirilir. 60 il ərzində mən ikinci bir Azərbaycanı bu kitabda görməmişəm və 2014-cü ildə artıq kitab çıxan zaman 110-cu səhifədə mən özümü gördüm və bununla çox şad oldum. İtaliyadan sonra mənim Almanya səfərim oldu və Almanyadan sonra Almanyada da mən öz bacarıqlarımı göstərdim və yenə də Almanyada gözləyirlər bizim çıxışlarımızı. Bundan sonra Pekinə dəvət aldım. Pekində 5-ci dünya rekordunu göstərdim və bu Pekində göstərdiyim məsələ ilə 2014-cü ildə kitabda göründüm. Bundan sonra Tbilisi'də bir gündə 6 rekord vura bildim. Bu rekordlar içərisində qaşıq nömrədə vardı, insan sinə üzərində əyləşib gəzdirmək, qaçışdırmaq nömrəsi vardı. Uzaq məsafədən, yəni yaxın məsafədən 10 dənə sinini, yəni vaxt ərzində, müəyyən vaxt ərzində siniyə atıb onu sinədə magnet kimi saxlamaq bir nömrə vardı. Deməli, 150 kiloya yaxın dəmiri sinədə saxlamaq bir nömrə vardı, yarım dəqiqə saxlaya bildim. Və Mercedes A-klas avtomobili 10 metrə çəkdim. Bundan sonra, deməli, 13-cü rekordlarımı isə artıq Dumanlı şəhərində, deməli, Elat bayramında biz göstərə bildik. 155 kilo orada yük saxladım, iki nəfər gəncə əyləşdi və kərpiz qırmaq nömrəsi oldu. Və sonuncu, 16-cı dünya rekordumu isə bu yaxınlarda Tbilisi'də fevral ayının 6-sında 2 dənə Nissan avtomobil çəkməklə, 10 metr çəkməklə təyin elədim və orada 16 qramit kərpişi sındırdılar və bu nömrələri göstərməklə 16 və dünya rekordçusu ola bildim. Göstərdiyim nömrələrdə əsas mən bioenerjini təsdiq eləməyə çalışıram. Yəni, sadəcə bir magnet insan kimi dünyada tanımaq istəmirəm. Bu göstərdiyim bioenerjidə insanlara fayda var, yəni müalicə ilə məşğulam. Və bu müalicənin nəticəsidir ki, məni artıq Tbilisi şəhərində meydan adlanan Azərbaycanlıların kompakt yaşadığı Tbilisinin ən gözəl yeri olan, cənnət məkan yeri olan Tbilisinin mərkəzində, meydanda hansı yer altı oradan kükürtlü su çıxır, elə bir yerdə mənim üçün ofis işarət yaradıblar. Mən deməli, nəyə görə bura gəlmişdim, həmən yerdə çalışıram. Ona görə ki, bu yer altı çıxan sunun özündə böyük bir fayda var insanlara. Yəni, əzələlərdə olan ağrıların yumşalmasında, yəni problemlərin aradan qaldırmasında və üstə gəl bioenerji ilə müalicə çox effektli olur. Və son zamanlar mən görürəm ki, dünyanın hər yerindən, Rusiyadan, demək olar dünyanın hər yerindən, ilə Azərbaycanın özündən insanlar Tbilisini gəlib gəzib görmək istəyirlər və biz düşünürük ki, insanlar həm gəlib gəzə bilər,
Tbilisi'nin gözelliğini görebilir, hem de bizim oradaki hizmetimizden istifadə edebilir. Yani ki, esas burada bel ağrıları, əzələ problemleri, baş ağrıları, boyun ağrıları, ayakta olan ağrılar, kolda olan ağrılar, daxili organlar ve çok hastalıklar, yani ben elimde olan biyoloji sahasında kömüyle insanlara şifa vermek kabiliyetine malikim. Yani dünyada artık bu mesele benim biyoloji bacarığım, müalicə bacarığım, alimler tarafından da təsdiq olunur. Bu yaxınlarda boynunda böyük düzü olan bir koca bir insanı artık 6 seansa demeli tam sağalda bildim bunu gəlib onun yaxın dostları profesor olan bir şəxsiyyətlə təsdiq elədi. Rusiyadan da gələnlər var, Azərbaycandan da gələnlər var. Yəni həmişə yolumuz açıqdır. Çox şad olardım ki insanlara bir xidmətimiz olaydı ki. Yəni bizim için doğma olan Gürcüstanını biraz da tanıdaq ki mənim özümdə olan bu enerjidən insanlara şəfa verməklə xidmət edə bilim. Yəni ki bu bacarıqla ölkəmi tərk edib gidip xarici ölkələrdə fəaliyyət göstərmək istəmirəm. Mən istəyirəm ki öz bacarığımı öz ölkəmdə göstərəm ki insanlar gələ Gürcüstanı tanıya, bizdə olan, məndə şəxsən olan bu bacarıqla tanış olalım. Biyoloji terapiyada mənim qazandığım uğurlardan ən çox yadda qalanı oldu ki, deməli bir körpə uşağının 7 ayla istisi düşməyən uşağının 3 günə istisi düşdü və deməli bu uşaq anadan gəlmə hiss olunurdu ki, ayaqlarında problem var. Yəni gələcəkdə bu uşağın yerimək əngəlli ola bilər. Sonra oturmağa əngəlli idi. Yəni bu biyoloji terapiyanın köməyi ilə bu uşaq deməli artıq ayağa qalxdı, yeridi. Valideynləri də nənəsi də onun anası da öz ürək sözlərini deyirlər və çox sevinirlər. İkinci böyük uğurlarımdan biri deməli 10 yaşında kar bir uşağın, heç zaman eşitməyən bir uşağın deməli hardasa da 3 seans ərzində, yəni 3-cü günü artıq eşitməyə başladı. Mənim üçün çox sevindirici oldu. Bax, belə bir uğurum oldu. Sonra həkim dostlarımız var, həkimlər, hansı ki təcili yardımda çalışır, öz anasının ayaqlarına kömək edə bilmirdi. 3 seansa, cəmi 3 seansa artıq qadında böyük fərq verdi. Yəni ağaçsız, hasasız yeriməyə başladı. Və yenə deyirəm, çox insanlar duzdan əziyyət çəkən insanlar gəlir, burada şəfa tapırlar. Uğurlarımız çoxdur. Var insan hansı ki toyuna bir 10 gün qalmışdı. 10 gün qalmışdı, heç tərəfənə bilmirdi. Yəni biyoloji terapiya mənim köməyimlə deməli yenə də burada elə 3 günə təmiz qutardı, 3 seansa qutardı, öz toyunda gözəl iştirak elədi. Yəni sadalamaq çox olar, buna böyük bir vaxt lazımdır ki, hamısını sadalamaq. Yəni ki burada əksər xəstələrimiz gələn zaman vəziyyətdən çəkirik ki, sonradan göstərə bilər, yəni faktlarımız çox. Biyoloji ilə ən çox mənim üçün ən çox maraqlıdır ki, bu biyoloji vasitəsilə bugün Tbilisdə, hansı ki meydan arasında mən yerləşmişəm, ən çox mənim marağım bu xroniki yorğunluqlara çıxartmaq üçün daha çox maraqlıyam. Çünki insanlar, iş adamları həddən artıq yorulurlar saatlarla, aylarla işlərində, yəni həmişə çətin iş rejimində çalışan insanlar var. Bu xroniki yorğunluğu da bir seansa qutarmaq olur. Yəni ki, insan orada gəlirlər bizim, deməli o kütlü bizim hovuzumuzda, deməli insan su prosesindən keçəndən sonra mən insanın canında olan o yorğunluqları, o negativ enerjini əlimlə götürürəm və göz yaşlarımla bunu çıxarda bilirəm və öz canımda olan pozitiv enerjini bu insana ötürə bilirəm. Ki və bir siyasa, cəmi bir siyasa insan elə bir ki, böyük bir enerji almış olur, bütün negativlərdən azad olmuş olur. Bilirsiniz ki, bu yaxınlarda Discovery televiziyasında haqqımda mənim sənədli film getdi və artıq Avropada məni Karol Magnet kimi tanıyırlar. Yəni, biyoenerjidə, magnetizm məsələsində şükür Allah'a ki, bugünə kimi hələ məni keçən olmayıb. Artıq baxmayaraq ki, 2011-ci ildən neçə illərdə fəaliyyət göstərirəm və həmişə də öz enerjimə İnanıram və həmişə hazıram həkimlərlə, alimlərlə iş birliyi qurmaq ki, bu insanlar mənim bacarığıma qiymət versinlər və bu bacarıq, necə deyərlər, insanlara fayda verə bilsin. Bunun üçün də elə Gürcüstanın özündə də həmişə alimlərlə, həkimlərlə də mən əlaqədayam və kimə maraqlıdırsa da bizlə əlaqə saxlaya bilər, həmişə hazıram. Deməli, mənim əsas ikinci fəaliyyət göstərdiyim, söylədim ki, Qafqaz Dünya Rekordlar Federasiyasının prezidentiyəm. Və bu federasiya olaraq hansı planlarımız var, o haqda söyləmək istəyirəm.
Bu günlərdə deməli bizim Qafqaz Dünya Rekordlar Federasiyası tərəfindən dünya rekordçusu adı qazanmış Laçın Pəhlivanoğlu və onun qardaşı Hüseyn Pəhlivanoğlu Ukraynada böyük uğur qazandılar, talan şovda o insanlar Azərbaycana döndülər və mən bir federasiya prezidenti kimi onları dəstəkləmək üçün mətbuat konferansında iştirak elədim. Və getməyimdə bir məqsədim vardı ki, biz bir pəhlivanlardan ibarət olan dünya rekordçular qrupu yaradırıq. Burada 4 nəfər qrupa daxil olur. Laçın Pəhlivanoğlu, onun qardaşı Hüseyin Pəhlivanoğlu və Azərbaycanın tanınmış görkəmli pəhlivanı Vüsal Cavadov və bir də mən bu qrupa daxil oluruq. Əsas göstərəcəyimiz nömrələr avtomobillə bağlı olan nömrələrdir. Burada Laçın Pəhlivanoğlu gözüylə, göz qapağıyla deməli 2 avtomobili, 2 tondan çox yükü olan avtomobili 10 metrə çəkir. Sonra bu Laçın Pəhlivanoğlunun qardaşı Hüseyin Pəhlivanoğlu deməli Boğaz nahəsinə bir dənə deməli belə bir zincir vasitəsilə bir alət hazırlanıb Boğazına belə keçirib yenə də 2 tondan artıq olan bir avtomobili çəkir 10 metrə. Ondan sonra Laçın Pəhlivanoğlunun nömrələri var ki, belindəki deməli canına olan o ətinə deməli mən yenə vasitəsilə sıxıb zincirlər keçirirlər, hazırlayırlar və 2 avtomobili və dişində bir nəfəri 10 metrə burada da yenə çəkmək bir nömrə var. Sonra Hüseyin Pəhlivanoğlunun nömrəsi var ki, Boğaz nahəsinə öldürücü kəsici bir oxu qoyaraq hardasa da 2 avtomobili, ola bilsin hətta 3 avtomobili bir 10 metrə itələyə bilər. Yəni. Bundan sonra Laçın Pəhlivanoğlunun nömrəsi var ki, dişləri ilə üşənin qırılmış üşənin üstündə avtomobili yenə də bir neçə avtomobili 10 metrə arxaya çəkir. Yəni burada məsələ o ki, bu kəsir ayaq yalın qırılmış üşələrin üstü ilə gəzərək bunu edir. Hə. Burada bu qardaşların yenə də avtomobillə bağlı odur ki, Hüseyin Pəhlivanoğlu artıq saçlarını uzadıb, yəni saçınla da avtomobil çəkməyə hazırlaşır. Yəni bundan sonra Vüsal Cavadovun bir neçə gözəl nömrələri var ki, hansı ki əlləri üstə yeriyərək dişində bir neçə avtomobili aparmaq gücünə malikdir. Hətta son zaman bir 8 tonluq KAMAZ avtomobilini çəkmişdi. Ondan sonra bədəninə 4 dənə 32 kiloluq geyinərək, 2 dənə 32 kiloluq da ayağında hardasa da 8 tonluq avtomobili 10 metrə məsafədə çəkə bilir. Başqa güc nömrələri göstərə bilir. Mənim özüm isə bədənimə maqnit vasitəsilə 20 kiloluq dəmir rövbənin üstündə 60 kiloluq bir insan oturur və 2 dənə 2 ton 300 kiloluq bir avtomobili 10 metrə qət edə bilirəm. Yəni artıq bizim 2 saatdan çox bir proqramımız yaranır və əsas da bu nömrələri Azərbaycanda hərbi hissələrdə göstərmək istəyirik. Laçın Pəhlivan oğlunun özü daxili qoşunlarda xidmət etmiş bir insandır. Və biz çox istəyirik ki, yəni belə bir razılığa gəlmişik ki, Azərbaycan xalqının görkəmli tanınmış şəhidi olan Mübariz İbrahimov adına bir turnir eləyək, bir festival eləyək və əskərlərimizdə vətənpərvər ruhunu yüksəltmək üçün hərbi hissələrdə bu bacarıqlarımızı göstərək. Hə. Burada deməli, Laçın Pəhlivanoğlu və onun qardaşı Hüseyin Pəhlivanoğlu artıq Ukraynada rekord kimi təsdiqləndi. Qalıb Vüsalın rekord təsdiqlənsin. Onu da bizim Qafqaz Dünya Rekordlar Federasiyası tərəfindən biz öz bu Vüsalın bacarığını rekordçu kimi təsdiq edəcəyik inşallah bu dəfə Azərbaycana gedən zaman. Mən isə yəni bayaq söylədiyim kimi o avtomobil nömrəsi göstərəcəm bədənimlə 2 dənə avtomobil çəkəcəm. Mən inanıram ki bu göstərdiyimiz nömrələri biz xarici ölkələrdə də Azərbaycan bayrağı altında xarici dövlətlərdə də göstərə bilərik. Yəni ki, bunun analoğu olmayan bir göstəricidir. Yəni, dünyada bunun heç birinin təkrar olmayan bir nömrələrdir. Və şovmenlərə də çox ehtiyacımız var ki, şovmenlər Murad Dadaşov başda olmaqla bizə kömək eləsinlər ki, biz bunu ortaya çıxardaq. Və avtomobil şirkətləri ilə də buradan səslənirəm ki, bizimlə əlaqə saxlasınlar. Çünki bizim göstərəcəyimiz hər bir şey avtomobillə bağlıdır ki, biz də hansısa da bir avtomobil şirkətinə razılığa gəlib bu avtomobilləri çəkmək olacaq. Sağ olun, bu qədər.